Herkese salam. Bugün 15 Mart 2026-cı il tarixində keçirilmiş 11-ci sinif buraxılış imtahanı suallarına baxacağıq sizlərlə birlikdə. Elə isə vaxt itirmədən başlayaq. 61-ci sualda müxtəsər Roma düsturlarının tətbiqi ilə bağlı bir məsələdir. Kvadratlar fərqi düsturuna oxşuyur sürətə uşaqlar. Belə yaza bilərik. 5a üstü 2, 16-nı 4-ün kvadratı kimi yazsaq, məxrəcdə olduğu kimi qalır. A kvadrat çıx B kvadrat. A çıx B, A plus B. Yəni 5A çıx 4. 5A üstə gəl 4. Bölürük 5A üstə gəl 4-ə. 5A üstə gəl 4-lər gedir. Qalır 5A minus 4. Cavab olacaq D variantı. 62-ci sual funksiyalarla bağlı bir sualdır. Fx funksiyası verilib və f3 istəyir. Bu deməkdir ki, uşaqlar, harada x görürsünüzsə, yerinə 3 yazacaqsınız. Yəni, 3-ü 2-yə vuranda 6, 6-nın üstünə 3 gəldə 9. Məxrəcdə 3-ün kvadratı 9, 9-un üstünə 2 gəldə 11. Doğru cavab Y variantıdır. Trapesiyanın sahə düsturunu gəlin yadımıza salaq. S trapesiya bərabərdir. A plus B bölünsün, 2 vurulsun H. Burada AB oturacaqlar. H-da hündürlükdür. İlk öncə gəlin bu trapesiyanın hündürlüyünü çəkək. Hündürlük bilirsiniz ki, təpə nöqtəsindən endirilmiş perpendikulyardır. Bura 12 isə burada 12 olur. Çünki düzbucaqlı kimi baxırıq bu fiqura. Və 2 isə qarşı tərəfdə 2 olur. Ümumi 4-dür deyə bura olacaq 2. Ümumi toplayanda 4 olsun. Deməli, A nədir bizdə? 2. B nədir? 4. Daha doğrusu, 4-dür. Bölünsün 2, vurulsun hündürlükdə 12. 2 ilə 12 ixtisar gedir, qalır 6. 2-nin üstünə 4 gəlirsiniz 6. 6-nı 6-ya vurursunuz 36. Doğru cavab Y variantıdır. Çoxluqları verilib, A fərq B-ni istəyir. Siz bilirsiniz ki, Euler-Venn diaqramından fərq nə deməkdir uşaqlar? Yəni, B ilə kəsişməni götürmürdünüz, düzdürmü? Deməli, siz A çoxluğundan olan elementlərdən B ilə kəsişənləri götürməyəcəksiniz. B ilə kəsişənlər də 2-dir. 4-dür. Bir də 6-dır. Yerdə nə qalır A çoxluğunda? 1, 3, 5. Doğru cavab D variantı. Çoxhədli vuruqlara ayrın. Çox sadə bir sual. Ortaq vuruğu mötərizə xaricinə çıxarırsınız. Ortaq vuruq görürsünüz ki, 12A-dır. 12A-nı çıxaranda yerdə qalır. Deməli, A çıxılsın 2. Doğru cavab C variantı. Birləşmələr nəzəriyyəsinin elementləri ilə bağlı belə bir məsələ verilib. Permutasiya 4-dən 4 plus permutasiya 3-dən 3 ifadəsinin qiymətini tapın. Siz bilirsiniz ki, permutasiya n-dən n faktorialdır. Amma kombinizon n-dən n olanda 1 olur. İndi bizə permutasiyadır deyə olacaq 4 faktorial plus 3 faktorial. Bunu bilməsəz belə uşaqlar, onsuz da permutasiyanın düsturundan, yəni n faktorial bölünsün n minus k faktorial. Yəni, buradan da tapa bilərsiniz. 4 faktorial, 4-dən 4 çıxanda 0 faktorial eləyir də uşaqlar. 0 faktorial da 1-dir. 4 faktorial 1-ə böləndə 4 faktorial eləyir. Yəni, n faktorial eləyir, onu demək istəyirəm. Və deməli, indi gələk bizim məsələyə. Əzbərləməsəz belə düsturla tapmaq olar. 4 faktorial dedikdə 1 vurur, 2 vurur, 3 vurur, 4. Başa düşürük, üstə gəlinsin, 1 vurulsun, 2 vurur, 3 faktorialı 1 vurur, 2 vurur, 3-dür. 1-dən 4-ə kimi ədədlərin hasili 24-dür. 1-dən 3-ə kimi ədədlərin hasili 6-dır. 24-ün üstünə 6 gəldi, eləyir 30. C variantı bizim doğru cavabımız. Trigonometrik funksiyalarla bağlı sualdır, növbəti sual. İlk öncə gəlin mən sizin üçün dövrləri qeyd edim. 90, 180, 270. Birinci, ikinci rüb, üçüncü rüb, dördüncü rüb. İndi, kosinus 271 deyirsə, 270-dən o tərəfə 4-cü rübdür. 4-cü rübdə kosinus bilirsiniz ki, müsbət olur. Ona görə müsbət. Tangens 187, mənfi 187. Tangens görürsünüz ki, 180-in o tərəfi 3-cü rübdədir. Tangens və kotangens 3-cü rübdə müsbət olurdu. Amma qabağında mənfi olduğuna görə uşaqlar bir dənə mənfisini yazmalısınız. Yəni, A müsbət, B mənfi. Doğru cavab A variantıdır. Sonra, 68-ci sualda qüvvətin xassələri ilə bağlı sualdır. Burada ortaq bilirsiniz ki, əgər qüvvətlər ayrı-ayrı olduqda, yəni eyni əsas olsa belə ayrı-ayrı olduqda toplayırsınız qüvvətləri. Yəni 16 0,136 plus %14 bərabərdir 16
0,5. 16'ını da biz 2 üstü 4 kimi yaza bilərik. 10'da 5'i də 2'də 1 kimi yaza bilərik uşaqlar. 10'da 5 ixtisar gedər. 2'də 1 qalar da razısınız yəqin ki. 2'də 1. Bunlar da ixtisar gedir. 2 üstü 2 yerdə qalır. 4 bizim doğru cavabımızdır. Keçən dəfə də 9 Mart olan imtahanda cavab elə 4 idi. Belə bir ifadə idi. Yenə üslü ifadə idi. Qüvvət kimi. Düzbucaqlının diaqonallarını say. Bunu bilməyən adam daha bilmirəm. 2 dənə diaqonal orada düzdürmü? Biz bunu həmişə deyirik. A və B çoxluqları üçün B A-nın alt çoxluğu olarsa NA 9, NB 4-dür. A çoxluğunda təsadüfən seçilmiş 2 elementin A fərq B çoxluğuna daxil olması hadisəsinin ehtimalını tapın. Yaxşı uşaqlar, ehtimalını düsturun gəlin yadımıza salaq. P bərabərdir. Deməli, əlverişli hallar bölünsün mümkün hallar. İlk öncə gəlin mümkün hallarımıza baxaq. Ümumi 9 halımız var, düzdürmü? Niyə? Çünki B çoxluğu A-ya daxil. Yəni B çoxluğunun 4 elementi də A-nın tərkibində var. Ona görə biz ümumi A çoxluğunu götürdükdə 9 dənə götürürük. Yəni ümumi element sayı 9. Və ümumi seçim deyir deyə kombinzon istifadə etmək lazımdır. Kombinzon 9'dan 2 element seçirik deyə 2 yazırıq. Ay bir saniye ümumi deyirəm, amma sürətlə yazıram. Dəqiqə, onu aşağı yazmaq lazımdır. Gözləyin uşaqlar. Aha, deməli, mümkün hallarımız kombinzon 9'dan 2'dir. Bəs əlverişli hallarım A fərq B nə deməkdir? 9 dənə element var, düzdürmü A çoxluğunda? Həmçinin A çoxluğunda B-nin 4 dənə elementi də iştirak edir də. Fərq deyirsə, siz B-ni çıxmalısınız da, bayaqda elə bir sualımız var idi. 9'dan 4 çıxanda 5. Bu dəfə olacaq sürətdə 5'dən 2, yenə 2 element seçirsiniz axı ona görə. Bunu da hesablamaq lazımdır. Deməli, sürətdə olur belə 5 faktorial bölünsün 3 faktorial vurulsun 2 faktorial. Məxrəcə də olur 9 faktorial bölünsün 7 faktorial vurulsun 2 faktorial. Bərabərdir. 5 faktorialı biz belə yaza bilərik. 3 faktorial vur 4 vur 5 kimi. 3 faktoriallar geçsin deyə. 2 faktorialda elə 1 vur 2 2 eləyir də. Bu 4 2 gedir. 2'ni 5'e vursa sürətli olacaq, onu indidən yazaq. 9 faktorial 7 faktorial. Deməli, burada 9 faktorialı 7 faktorial vur 8 vur 9 kimi yazsaq. 7'lər gedir. Burada da qalır 4, 9, 36. 36'da 10 ixtisar eləmək lazımdır. 18'də 5. Aha, bizim doğru cavabımız olacaq A variantı. 71-ci sualda 4-cü kübdə yerləşən A nöqtəsindən apsisi. Deməli, bir dənə düzbucaqlı Descartes koordinat sistemi çəkək. 4-cü küp burada bilirsiniz, bayaq da göstərdik. Tutaq ki, burada bir A nöqtəsi var. Apsis oxuna qədər, apsis oxu budur, ordinat oxu da budur. Apsis oxuna qədər olan məsafə 4-dür. Yəni, buradan bura qədər məsafə 4-dür. Ordinat oxuna qədər olan məsafə 6-dır. Aha. Yaxşı, bura 4-dürsə, bura 4-dür. Aha, bura 6-dırsa, burada 6-dır. Bəli. Tamam, baxırsınız ki, fikir verirsiniz ki, ordinat oxunda şaqili oxu üzrə 0-dan aşağı olanda mənfi hissələr qeyd olunurdu. Deməli, ordinat oxumuz mənfi 4-dür. Yenə deyirəm, mənfi hissələrdə ona görə. Baxın, bir dənə gəlin yadımıza salaq. Y oxunda X, Y. Bu hissələrə mənfi 1, mənfi 2, mənfi 3 yazmırdınız. Belə bu şəkildə. Yəni, bu hissə mənfidir. Demək istədiyim odur ki, bunun ordinatı mənfi 4-dür, apsisi 6-dır. Doğru cavab olacaq C variantı. 72'də çox sadə bir sual. Kosinus alfa tangens bettanı hesablayın. Kosinus alfanı tapmaq üçün bilirsiniz ki, bitişik kateti hipotenuza bölməliyik. Kosinus alfa bərabər bitişik kateti nədir? A-dır, hipotenuzda S-dir. Tangens bettanı tapmaq üçün tangens betta. Tangens nə idi? Qarşı katetin bitişik katete nisbəti. Qarşı katet A-dır, bitişik katet də B-dir. Yəni A-nın B-yə nisbəti. Sizə bunların hasilini istəyir. A böl S vurulsun A böl B. A-nı A-ya vuranda A kvadratı, S-ni B-yə vuranda B-si. Doğru cavab olacaq B variantı. 73-cü məsələ, topulda var bu məsələdən. Kosinus 20 bərabər A olarsa, sinüs ona ayrı ifadə ilə. Baxırsınız ki, kosinus 20-ni biz belə yaza bilərik. Kosinus 2 vur 10 kimi.
Bu da kosinus 2 alfanın düsturunu bizə xatırladır. 2 qat arqumentin düsturu. 1 çıxılsın 2 sinus kvadratı alfa əlavə düsturu idi. Bu mən öz uşaqlarıma bunu yazdırıram. Və 1 çox 2 sinus kvadrat alfa. Daha sonra sizə kosinus 20-ni A verib. Yəni artıq bu ifadənin yerinə A yazacaqsınız. A bərabərdir. Kosinus 2 alfa 20 biz elə bir 20-ni 2 vur 10 kimi açdıq. 2 vur 10 nə deməkdir? 2 alfa deməkdir də alfanın yerinə 10 durub. Və burada belə başa düşürük ki, A nəyə bərabərdir? Elə 1 çıx 2 sinus kvadratı alfaya. Bir də izah eləyirəm. Kosinus 20 bərabər kosinus 2 vur 10. Bu aydındır yəqin ki. Kosinus 2 alfanın düsturu. Alfa 10'dur. 2 də qabağında 2 qat arqument düsturu. Kosinus 2 alfanın düsturu 1 çox 2 sinus kvadrat alfadır. Yəni, burada kosinus 20'nin açılışında mən bu hissəyə yazıram 1 çox 2 sinus kvadrat alfa. Onda bizdən sinus onu istəyir. Yəni, biz burada onda birbaşa gəlin yazaq da. Hə, burası gərək sinus 10 yazıq alfanın yerinə. Aha. Mən sinus kvadrat 10'u tapmaq üçün neynirəm? Birbaşa yazıram artıq. Bu mənfidir, keçir o tərəfə, olur müsbət 2 sinus kvadrat. Onda 1 çıx A olacaq və qabağında 2 olduğuna görə də birbaşa böləcəksiniz. Sinus kvadrat əgər budursa və sinusun özü nədir? Kök altda. Yəni kök altda 1 minus A bölünsün 2. Bizim doğru cavabımız olacaq D variantı. 74-cü məsələ çox sadə bir məsələdir. Prizmanın yan səthinin sahəsi. Yəni, bunu düsturu bilən adam üçün bu çox sadə bir məsələdir. S-yan nəyə bərabərdir? P vurulsun, deməli, elə. Burada P nədir? Perimetr, oturacağım perimetr 15, yan til 9, 15'i 9'a vurursunuz 135. Uzunluqları 500 və 300 olan iki tuneldən birincinin son nöqtəsi ilə ikincinin başlanğıc nöqtəsi arasında məsafə 15 kilometrdir. Uzunluğu 200 metr və sürəti 64 km/saat olan qatar birinci tunelə girməyə başladığı andan neçə dəqiqə sonra ikinci tuneldən tamamilə çıxar. Uşaqlar, ümumi burada biz məşhur bir düstur var. V bərabər S bölü T düsturunu yəqin bilirsiniz. Burada sizə zamanı istəyirsə, T-ni tapmaq üçün siz bilməlisiniz ki, S-i V-yə böləcəyik. V sizdə var, 64. İndi S-i də tapmaq üçün uzunluqları 500 və 300 olan iki tuneldir. Və onlar arasında məsafə 15 kilometrdir. Həmçinin qatarın da uzunluğunu biz burada hesablamalıyıq. Çünki qatar ikinci tuneldən çıxdığı anda özü, yəni öz uzunluğu qədər məsafə qət edir. Buna görə də biz S-i də tapanda qatarın uzunluğunu da nəzərə almalıyıq. Yaxşı, gəlin yazaq. 500 üstə gəl 300 ümumi S-i tapmaq istəyirəm. Üstə gəlinsin 15. İndi 15 kilometrdə 1 kilometr 1000 metrdir. 15.000. Üstə gəlinsin 200. Bunları topladıqda 500, 300, deməli bizi edir 800. 1000. Aha, 1000'in üstünə 1500 gələndə edəcək. Daha doğrusu 15.000. 16.000. 16.000 tapdıq. İndi 64 km/saat deyirsən və neçə dəqiqə sonra tuneldən çıxar bizə deyir, məlumat verir. Biz tapdığımız metrləndir. İndi kilometr böl saat deyirsə, gəlin bunu çevirək də, düzdürmü? Metr böl saniyə çevirək. Və yaxud da istəsəz bunu kilometrə çevirək. Yəni bu metrləndir. Gəlin yaxşısı bunu kilometrə çevirək. 1 kilometrimiz 1000 metrdir. Amma tərsini onunla 1000'ə bölürsünüz. 1000'ə bölündə eləyəcək 16. 16 kilometr. İndi ümumi 16'dır S-imiz. V-də 64'dür. Bunu da böləndə 4'də 1 eləyir. Sizin tapdığınız 4'də 1 deməli saatlandır. Fikir verirsinizsə saatdır. İndi dəqiqəni də tapmaq üçün 1 saatımız 60 dəqiqə deyə 4'də 1'i vurursunuz 60'a, o da edəcək 15. Doğru cavab burada olacaq 15. 76-cı sualda loqaritmlə bağlı bir məsələdir. Deməli, burada
Buna bir əsas kimi baxsaq, loqaritm 2 x-in kvadratı çox 3 loqaritm 2-dən x plus 4 bərabərdir. Loqaritm xassəsinə görə 2-nin kubu 8. Burada loqaritm 2 əsasdan x-ə 1 t kimi baxsaq, kvadrat tənliyi gətirmək istəyirəm çünki t kvadrat çox 3t plus. İndi bu 8 keçir, bu olur -4 bərabər 0. Kvadrat tənliyi oldu artıq uşaqlar. Köklərin viyyətlə tapaq. Vuranda -4 toplayanda 3. Hansı ədədlərdir? 4 ilə -1. İndi mən 4 ilə -1 nəyə demişəm? T-yə. T-yə nə demişdim? Loqaritm 2-dən x-ə. Loqaritm 2-dən x bir dəfə 4-dür. Bir dəfə də loqaritm 2-dən x -1-dir. İndi buradan x-i nətər tapıram? Xassəyə görə 2 üstü -1, yəni 2-də 1. Buradan yenə x-i tapmaq üçün 2 üstü 4 nədir? 16-dır. Tənliyin köklər hasilini istəyir. Biri 16-da, o birisi 2-də 1-dir. 16-nı 2-də 1-ə vuranda edəcək 8. Doğru cavab olacaq 8. Bərabərsizliyin tam həllərinin cəmini tapın. İndi fikirləşirsiniz ki, viyyətlə də tapmaq olar bunu. Vuranda -7, toplayanda 6. Hansı ədədlərdir bunlar? Aha. Ədəd oxunda baxsaq, hansı ədədlərdir? Vuranda -7, toplayanda 6. 7 ilə -1, düzdürmü? İndi bunu intervallar üsulunda biz həll eləsək, çünki bərabərsizlikdir. Müsbət, mənfi, müsbət. Bizə mənfi aralıqları istəyirdi. -1-dən 7 mənim bu bərabərsizliyimin həllidir. İndi bərabərsizliyin tam həllərinin cəmini tapın. Onsuz da bu -1-i almayacaq, çünki aydın məsələdir ki, ciddi bərabərsizlikdir. Deməli, alacağı qiymətlər hansılardır uşaqlar? 0-dır. 1, 2, gəlin, olsa 0-ın bir əhəmiyyəti yoxdur, amma yenə yazaq. 0, 1, 2, 3, 4, 5, 6. İndi bunları toplayaq. 3, 6, 10, 15, 21. Aha, doğru cavab olacaq 21. Bu çox maraqlı məsələdir əslində. Burada həm loqaritm var, həm də kök haqqında var. Çox maraqlıdır. Yəni, belə bir sual dindən gözlənilmirdi. Aha, gəlin baxaq. Elgey yüzü biz necə yaza bilərik? Elgey yüzü gəlin, ilk öncə onun kvadratı kimi yazaq. Və olacaq, deməli, 2 elgey 10. Elgey 10 bizə 1 verir. 2-ni 1-ə vurursan, eləyir 2. Deməli, bu elgey 102-dir. 7-nin üstə 2 gəlirsiz 9. Ondan nə çıxır? Kökdən 3. Aha, buradan təzən 3 çıxır deyə, bura 3 düşür. Loqaritm 3-dən 3 1-dir. 2-ni 1-ə vurursunuz 2. 14-ün üstünə 2 gəlirsiniz 16. Çox zəncirvari bir misaldır və maraqlıdır. Deməli, kök altdan 16. Kök altdan 16-dan nə çıxır uşaqlar? 4. Loqaritm 2-dən 4. 2-dən 4 də nə deməkdir? Loqaritm 2-nin kvadratı kimi yazsaq, 2 loqaritm 2, 2. 2, 2 də bizə 1 verir. A, bilirsiniz ki, A əsasından bizə 1 verir. O da eləyəcək 2. Doğru cavab olacaq 2. Sonra katetləri 6 və 8 olan düzbucaqlı üçbucağın böyük katet ətrafında fırlanmasından alınan fiquru tapın. İndi katetləri 6, 8 isə böyük kateti bura düşsün. Kiçik 6. İndi hipotenuz nə olacaq? Düzbucaqlı üçbucaqda bunu əzbər bilməlisiniz. Və düzbucaqlı üçbucağın katet ətrafında fırlanmasından alınan fiqur konusdur. Yəni mən bunu fırlatsam, burada olacaq 6. Razısınızmı? Razısınız. İndi fiqurun yan səthinin sahəsini tapın. Deməli, konusun sahəsini tapmaq üçün, yan səthini tapmaq üçün PRL düsturundan istifadə edirəm. Burada L doğrandır, R radiusdur. İndi radiusum neçədir uşaqlar? 6-dır. L'im neçədir? Doğranım 10-dur da. 6-nı ona vuranda 60 pi. 80-ci sual. Samir hər birinin satış qiyməti 250 manat olan su filtrlərin satıldığı mağazada işləyir. Aha. Haqqı 1000 manatdır. Yanvar adından haqqı 1400 manat. Aha. Gəlin belə eləyəm. Mən onlar icazənizlə buranı silim. Aha. İndi 250 manat olan su filtridir və
hər filtrin satış qiymətinin 4% qədər bonus alır. İlk öncə gəlin 250-nin 4%-ni tapın. 10 eləyir, düzdürmü? Deməli, bu hər satışda 10 manat əlavə gəlir əldə edir. Normalda sabit əmək haqqı 1000 manat. Yanvar ayında Samir 1400 manat məvacib alır. Fevral ayında isə 1560 manat. İndi baxım görün, bu əlavə nə qədər əmək haqqı alır? 1400-dən 1000 çıxanda nə qalır uşaqlar? 400, aha. İndi əgər su filtrinin hər bir su filtri üçün əlavə 10 manat ödənilirsə, onda 400-ü neynəməliyəm? Ona bölməliyəm. 400-ü də ona böləyəndə eləyəcək 40. Deməli, yanvar ayında 40 filtr satılıb. Yəni, əlavə olaraq. Ümumidə, yəni. 1560-dan təzədən 1000 çıxıram. O da eləyir deməli 560. 560, aha, 560-ı yenə 10-a bölürəm, eləyir 56. İndi fevral ayında yanvar ayından neçə ədəd çox filtr satılıb? Fevralda 56 filtr satılıb, yanvarda 40 filtr. Bunları çıxdıqda biz eləyəcək 16 filtr. Doğru cavab 16-dır. 81-ci məsələ. Printer bir səhifə rəngli kağızı 50 saniyə, bir səhifə ağ-qara rəngli kağızı 30 saniyə çap edir. Yarım saat müddətində fasiləsiz işləyən printerdə 40 səhifə çap edilmişdirsə, bunlardan neçəsi rənglidir? Uşaqlar, burada sizlə sualdır əslində bu. Və bunun üçün deməli, belə bir gəlin, düsturdan istifadə edək bir dəqiqə. Sesli yox, bu sesli deyil. Bayaqki sualına. Burada bir qəpik məsələsi var, gözləyin. Bax, o seslilədir. Aha. Burada nədir məsələ? Bildiyimiz tərliklər sistemi. Tərliklər sistemi necə qurulur? Əgər bir səhifə rəngli kağızı 50 saniyə çıxarırsa, kağızların sayını bilmirəm deyə yazıram nə? 50x. 30 saniyədə o birisi ağ-qara olsun. O da y-dir də. 30y. Ümumi yarım saat deyirsə, yarım saat. Yarım saatim deməli neçə saniyədir? 1 saatim 3600 saniyədir, yarım saatim 1800-dür. Daha sonra bu həmin rəngli kağızları deyək də, rəngli kağızlar üçün x-dir, digər üçün y-dir. Bunlar da bizə ümumi 40 səhifə verir axı. Aha, burada yazıram 40. Hə, bu ikinci tərəfi 50-yə vururam, mənfi 50-yə və toplayıram. Deməli, mənfi 50x-lər gedir. Olacaq burada deməli 20y bərabərdir 200, y də bərabərdir 10. Y 10-dursa x məcbur 30 olmalıdır. Bizə elə x nə idi? Rəngli idi də birinci rənglini x-lə işarələmişdim. X də elə cavab olacaq 30. 82-ci sualda deməli çevrə xaricində A nöqtəsinə çevrə AB toxunulub və AD kəsəni verilib. BAD bucağı 90-dır, AB kök 5-dir. Bura 1-dir. Yaxşı uşaqlar, bura 1-dirsə, radiusu soruşur bizdən. Burada x olar, bilmirik axı. Aha, olacaq 1x. İndi sizə belə bir xahisə deyəcəm. Çevrəyə toxunanla kəsən arasında əlaqə var idi. Necə idi o? Yadınıza düşür, toxunan kvadratı bərabər çöldə qalan bu bütöv. Yəni, kök 5-in kvadratı bərabərdir. Çöldə qalan nədir? 1. Bütöv nədir? 1 plus x. Kök 5-in kvadratı 5-dir. 1 onsuz da yenə vuranda 1 plus x edir. X də bərabərdir. X-i tapdıq 4. Çox gözəl. X-i 4 tapandan sonra indi buradan belə bir radiusa indirirəm. Bilirsiniz ki, radiusdan vətənə qədər olan məsafələr bərabərdir. Bura 2-dirsə, burada 2-dir. İndi mənə radius istəyir. 2, 1, 3 eləyir. Bura 3-dürsə, burada 3-dür. Doğru cavab olacaq 3. Dənizin A və B məntəqələrində olan gəmilər AY və BD düz xəttlər üzrə hərəkət edirlər. DY 12 km, BD 20 km və AD 9-dur. Yaxşı. DY 12-dir. BD 20-dir. Aha, BD 20 olsun, yaxşı. 20-dirsə onda bura x, bura 20 minus x yaza bilərik də. AD 9-dur, yaxşı. Bizə deyir ki, D məntəqəsinə qədər olan məsafəni tapın. C kəsişmə nöqtəsindən x-i tapın da, yəni. İndi uşaqlar, gəlin belə eləyək. Bura 20 idi bayaq,
Düzdürmü? Bax bu hissə. İndi Pifaqora görə mən bu B-yi katetini tapsam, 400-dən 144 çıxanda 256 eləyir, ondan da 16 çıxır. Deməli, B-yə 16. Alfadırsa uşaqlar, burada alfadır. Niyə? Çünki bunlar qarşılıqlı bucaqlardır. Qayçını yadınıza salın. Qonşu qarşılıqlı bucaqlarla keçmişdik. Bura beta olsun. Onda məcbur burada beta olmalıdır. Çünki çarpaz bucaqdır. Belə başa düşürük ki, bu üç bucaqlar bir-birinə oxşar üç bucaqlardır. Yəni bunların tərəflər nisbəti bərabər olmalıdır. Betanın qarşısında nə durub uşaqlar? X. X'in 20 minus x'e nisbəti bərabərdir. Alfanın qarşısında nə durub? 9-un 16-ya nisbəti. Çarpaz vursaq 16x bərabərdir. Deməli 180 çıxılsın 9x-ə. 25x bərabərdir 180 isə 180 25-ə böləndə deməli edir. Deməli neçə? 7,2. 84-cü məsələ. Bir hava yolu şirkətində tək istiqamətli biletin qiyməti 150 manatdır. Aha. Geri dönüş təyinatlı biletin qiyməti isə 180 manatdır. Tək istiqamətli biletlərin sayını tapın. Yaxşı. Burada deməli, əgər IC tək istiqamətli biletlərinin sayı 18 minus x isə, onda bir bilet üçün 150 manatdır. Həmin bu sayı manata vuranda, yəni gediş puluna vuranda ümumi məbləğ əldə eləmiş oluruq, düzdürmü? Buradan yazdım icazənizlə. Burada olacaq onun həlli. Aha, 18 minus x vurulsun 150, üstə gəlinsin. Aha, burada axı deməli, bir dəqiqə baxım. 18 minus x vurulsun 150, aha. Və geri dönüş təyinatlı biletlərin sayı 180 manatdır. Ona görə 180x yazırıq. Bunlar da şərtə görə bərabər olmalıdır. Çünki ümumi məbləğ eyni olarsa yazılıb, bərabər götürürsünüz. Bərabərdir. Daha sonra x plus 4'ü yenə 150'yə vurursunuz. Üstünə gəlirik. 15 minus x'i vurursunuz 180'ə. Vurub açacaq bunu 18'i 150'yə vuranda. Deməli 18'i 150'yə vuranda 2700 çıxılsın 150x plus 180x 150x 150'ni 4'ə vuranda edəcək 600 180'i 15'ə vuranda yenə 2700 180x'ə vuranda mənfi 180x. İndi 2700'lərə baxaq görək burada. Deməli 2700'lər bərabərliyin biri solda, biri sağdadır. Onlar islah gedir. Burada qalır 300x. Nə baxım dəqiq. 180x mənfi. İndi baxın. 150 mənfi 150 mənfi 300 eləyir. Yəni siz bu tərəfə keçirin, müsbət olsun. Müsbət 300x. Deməli 360. 360'dan 300 çıxanda 60x qalır. Düzdür? Elə birbaşa 60x yazım. 60x bərabərdir 600. X də bərabərdir 10'a. Elə bizə x istəyir də. X istəyir, baxın. Yox, Nurayın aldığı tək istiqamətli biletlər. Nurayın aldığı, əgər x 10'dursa, 13 də 4 gəldi, 14 eləyir də. Cavab olacaq 10'dur. Aqil boş daxıla birinci gün 1 ədəd 50 qəpik, ikinci gün deməli, gəlin bu məsələ silsilə məsələsidir. Çünki baxın uşaqlar, neçə gündən sonra daxılda 48 manat pul olacaq deyir. Yəni burada SN tapmaq lazım, düzdürmü? Axırda tələbələr fikirləşdi, silsilə sual yoxdur, amma var. Belə bir sual çıxdı qarşınıza. Aha. Aqil boş daxıla birinci gün 1 ədəd 50 qəpiyini. Birinci gün 1 ədəd 50 qəpiy atıb. 1 ədəd. 1 ədəd 50 qəpiyimiz elə 50 qəpikdir də, düzdürmü? 2 ədəd 20 qəpikli atıb. 2 ədəd 20 qəpiyimiz 40 eləyir. 3 ədəd 10 qəpiyimiz də 30 eləyir. O növbəti günlərdə daxıla atdığı hər növ qəpiklərin sayını əvvəlki gün nəzərən 1 ədəd artırdı. İndi
Daxila əgər 2 qəpik atırsa, onda 100 olur. Hə, uşaqlar, 2-ni 50-yə vuranda 100 eləyir axı. Bu, elə bil ki, tutaq ki, bu bazar günü olsun. Bu da olsun bazar ertəsi. İndi bir vahid artıranda olacaq 3, 3'ü 20'ye vuranda 60. Onu da bir vahid artıranda 4, 4'ü ona vuranda 40. Şimdi bunlar gəlin cəmliyə 5, 40, 30. 120 eləyir də. 160, 40, 200 edir. İndi bunların ilkin, yəni mən ümumi neçə gündən sonra deyirsə, burada mən ardıcılıq, yəni silsilə sualı kimi baxıram, SN tapıram. SN tapmaq üçün də bilirik də ədədi silsilədə yəqin o düsturu bilirsiniz uşaqlar. A1 üstə gəlinsin, AM bölünsün 2 vurulsun N və yaxud da digər bir düsturumuz var. SN bərabərdir 2A1. Yəni sizdə N-ci yoxdur deyə elə deyilən gəlsəz yaxşı olar. 2A1 üstə gəl N-1 bölünsün 2 vurulsun N. İndi 2A1 deyirsə yazıram 2. A1'imiz nədir? 120 də ümumicə üstə gəl. N nə qədərdir? Deməli, N-i bilirsinizmi uşaqlar? Bilmirsiniz. Amma D-ni bilirsiniz. D-ni indi necə tapırsınız? Silsilə fərqidir. Birinci 120'dir, ikinci 200. Silsilə fərqi 80'dir də. 80D bölünsün 2 vurulsun N. N nə qədərdir? Bilmirsiniz. Tapacaqsınız. Neçə gündən sonra deyir axı. Bərabər 48. İndi icazənizlə mən ya burada yer varsa davamım buradan yox. Yer yoxdur. Gözlüyüm bunu sileyim ondan. Deməli, burada gəlin elə ikiləri ixtisar eləyək. 2'ni buradan aparın. Bir də 182 parçalayırsınız da kəsirim. Olacaq birbaşa deyirəm. Ümid edirəm başa düşdünüz. 120 bu 2 ilə bu 2 gelir. Sonra 82'ye bölürsünüz 40. Deməli 40. Bir dəqiqə görüm. N-1'de yazdım mən bura. Hə, N-1'dir. 80 N-1'dir. Yəqin bu N-dir yazmaq istəmişəm. N-1'dir. Aha. Deyildi 80'də axı. Aha. 40 N. Birbaşa olar açım. 40 N-40 kimi. Bir də vurulsun N bərabər 48. 120 çıx 40, 80 eləyir. 80 üstə gəl 40 N. Vurulsun N bərabər 48'ə. Vurub açsınız burada bir kvadrat tənliyi alacaqsınız uşaqlar. 40 N kvadratı üstə gəlinsin. 120 deməli. 120 N. Üstə gəl 40 N kvadratı. Burada biz nəyəsə səhv elədik. Gözləyin uşaqlar. Nəyəsə burada. Baxın diqqətlə. Vurub açmaq hissəsində. Deməli 2A1 üstə gəl N-1'dir bölü 2 bu rəndə düsturumuz. İndi A1'imiz 120'dir. N-1 bilmirsiniz. D-ni də qoyursunuz yerinə 80. Bölürsünüz 2'ye vurursunuz N-ə. Gəlin təzədən yazaq onu. Gözümüzdən nəsə qaçıb. 2'ni onsuz da bu 2'lər gedir. Qalır 120. Hə. Onsuz da vurub açanda bu ümumi mötərizənin çölündədir də. Olacaq 120 N. Üstə gəlinsin. 82'ye bölündə 40 eləyir. 40 N vurub açırsınız da elə bil ki. 40 N'də təzədən ümumi mötərizələri daxı N-ə vurursunuz təzədən. 40 N kvadratı. Çıxılsın 40 N bərabər 4800. Sonra buradan hər tərəfi məncə 40'a bölmək olar. 40'a böləndə olacaq N kvadratı. 80'i 40'a böləndə 2. 120. Bunu sonra bu tərəfə keçirərsiniz. Ümumiyyətlə tapmaq olar köklərini baxaq görək. Toplayanda mənfi 2 vuranda mənfi 120. Mənfi 12'nin 10 olar. Baxaq. Mənfi 12 10. Bəli, olar.
Deməli, -12 və 10. İndi bizə nə istəyir? Bir dənə baxaq. Neçə gündən sonra daxildə? Aha, ümumiyyətlə biz bilirsiniz ki, günləri mənfi ilə işarələməklə düzülür. Gündür, uzunluq vahidləridir. Bunlar mənfi olmaz. Cavab burada olacaq 10. Deməli, 85-ci sualın düzgün cavabı 10-dur. Sizə uğurlar, dəyərli abituriyentlər. İnşallah nəticələriniz yüksək çıxar. Bugünlük bu qədər. Sağ olun, özünüzə yaxşı baxın.